Bütün beynəlxalq ictimaiyyət üçün seçkilər açıqdır. Bunu Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov, dairə seçki komissiyalarının sədrləri üçün müşavirədə bildirib. Beynəlxalq qurumlardan bizim heç bir narahatçılığımız yoxdur. Biz onlarla oturanda çox ciddi şəkildə onları pis vəziyyətə salırıq ki, məsələn, siz faktları veririz, fakt harada olubsa, ad neçədə olub, onu eləyə bilmirlər. Amma mən indi bunu deməklə heç də sizdə belə bir arxayını yaratmaq istəmirəm ki, fikirləşərsiniz ki, aşı beynəlxalq qurumlar da onsuz da ağırları kəsən edəcək, biz öz işimizi görək, özümüz istədiyimiz kimi idarə eləyək. Qətilə deyil. Qətilə də belə birincisi seçki Azərbaycan ictimaiyyəti üçün keçirilir. Azərbaycan Prezidentinin köməkçisi, Ərazi Təşkilati Məsələlər Şöbəsinin müdiri Zeynal Nağdaliyev çıxışı zamanı deyib ki, sərbəst toplaşmaq üçün bütün tələblərə uyğun açıq və qapalı yerlər ayrılacaq. Seçici siyahlar üzərində dayanmaq istəyirəm. Bu siyahların dürüst hazırlanması, seçkilərin yüksək səviyyədə keçirilməsi üçün ən vacib şərtlərdən biridir. Məsələnin xüsusi əhəmiyyətini nəzərə alaraq, seçici siyahları ilə iş barədə bir qədər ətraflı danışmaq istəyirəm, çünki bizi hər zaman beynəlxalq müşahidəçilər seçici siyahlarının tam olmaması və ilaxır bu məsələlərlə bağlı iradlarını bildirirdilər. Lakin biz Məzahir müəllimdən hər dəfə vurğuluyurduk ki, Azərbaycanda bir nümunə də yoxdur ki, kimin seçki hüququ pozulubdur. Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev Azərbaycanın demokratik seçki keçirmək təcrübəsinin mövcud olduğunu vurğulayıb. Seçki prosesində Konstitusiya Məhkəməsinin üzərinə düşən vəzifələrdən danışıb. Milli Məclis sədrinin birinci müavini Əli Hüseyni isə deyib ki, Azərbaycan xalqı tarixində ilk dəfə olaraq suverenliyini bərpa etdiyi şəraitdə növbəti seçkilərə hazırlaşır. Bu baxımdan növbədən kənar prezident seçkiləri Azərbaycanın siyasi tarixində xüsusi yer tutacaq. Faktiki olaraq 80-ci illərin sonunda nə də 90-cı ildə Azərbaycan öz ərazisinə tam nəzarət etməmişdi, separatizm artıq baş qaldırmışdı və bu baxımdan faktiki olaraq tariximizin çox mühüm bir hissəsində belə bir seçki prosesini xalq arzulasa da həyata keçirə bilməmişdi. Ona görə növbədən kənar prezident seçkiləri bir seçki olaraq Azərbaycanın siyasi tarixində xüsusi yer tutacaqdır. Cari ilin dekabrın 15-nə də vəfat etmiş şəxslərin adlarının seçici siyahlarından çıxarıldığını deyən Ədliyyə Nazirinin müavini Toğrul Musayev onların MSK-ya təqdim edildiyini nəzərə çatdırıb. Baş prokurorun birinci müavini Elçin Məmmədov seçki komissiyalarının işinə mani olanların inzibati və cinayət məsuliyyətinə cəlb ediləcəyini söyləyib. Daxili İşlər Nazirinin müavini polis general-leytinantı İsmət Əliyev isə bildirib ki, seçki gününə dək şəxsiyyət vəsiqəsinin vaxtı bitən vətəndaşlara, seçki gününə dək 18 yaşı tamam olacaq vətəndaşlara lazımi sənədlərin verilməsi başlanıb. Bütün bunlarla bərabər dairə və məntəqə seçki komissiyalarının polisin səlahiyyətləri çərçivəsində qaldırdıqları məsələlər də operativ qaydada həllini tapacaqdır. Eyni zamanda Azərbaycan Respublikasının seçki məcəlləsinə uyğun olaraq ixtisaslaşmış ictimai rəyçilər tərəfindən aparılan exit poll prosesinə hər hansı qanunsuz müdaxilənin qarşısı tərəfimizdən dərhal alınacaq. Sonda MSK sədri müşavirədə iştirak edən dövlət qurumlarının nümayəndələrinə təşəkkür edib. Qeyd edək ki, 2024-cü ilin fevralın 7-sində Azərbaycanda növbədənkənar prezident seçkiləri keçiriləcək. Orxan Aslan, Rasim Bəhrami, APA TV.